Aferin. Uşaqlar, mənə deyin görə hansı nağılları tanıyırsınız? Telli de. Aferin. Səfərova, Zəhra. Süleyman. Məliş Məhməd. Hüseyin. Fatimə. Aferin. Mikail. Cırtdanın nağılı. Kahramanları neçə yerə bölünür? Hansılardır? Murad deyir. Hə, aferin Telli. Müsbət nağıl kahramanlarımız var, bir də mənfi nağıl kahramanlarımız var. Mənfi nağıl kahramanlarını kim söyləyir mənə? Hüseyin deyir. Divin, aferin. Bəs müsbət nağıl kahramanlarından kim deyir? Süleyman deyir. Məliş Məhməd, aferin. Uşaqlar, nağılçılar nağıl danışmaq için nağılın əvvəlində nə söyləyirlər? Qaravəlli. Kim Qaravəlli bilir? Tofiq gəl. Uzaqlaşma, məndən qopum, qaçma dayan səni.